payız-qış mövsümünə uyğun olaraq vaxtında tədbir görürük. Bura isə Ağdaş rayonudur. Hazırda rayonun qazlaşdırılmayan 2 yaşayış məntəqəsinə qaz xətti çəkilir. Yaxın günlərdə inşaat işləri yekunlaşdıqdan sonra Orta Ləhki və Aşağı Navatalı kəndlərinin sakinləri mavi yanacaqdan istifadə etmək imkanı qazanacaqlar. Aşağı Navatalı kəndində 12 kilometr daşıyıcı kəmər xətt çəkmişik, 20 kilometr paylayıcı xətlər çəkmişik. 165 ədəd sayğac quraşdırmışıq. Hal-hazırda kənd demək olar ki, 100% qazlaşıb. 2 videonun arasındakı fərqi görəsiniz. Deməli, AzTV çəkir ki, Ağdaşlarında qaz çəkilişi gedir. Məhz AzTV-nin hazırladığı sujetdə adı çəkilən qəsəbənin aşağı ləki, səhv etmirəmsə, kəndinin əhalisi Azərbaycanın belə qədər onurqa sütunu olan da, əsas yolu olan İpək yolunu kəsiblər, qaza etiraz edirlər. AzTV-nin yalanı belə ifşa olundu. Kəndimizdə qaz çəkilişi davam edir. Qaz çəkilməklə bərabər kəndimizdə əhalinin rahatçılığı olacaq, odun tədarikü görülməyəcəkdir. Prezidentimizin sağ olsun, bu sevincimizin həqiqi mənada bu qaz çəkilişi ilə bərabər həddi hüdudu yoxdur. Çox sevinçliyik ki, biz də rahat ki, qarşıdan gələn qışlarımızı qarşılayacaq. Onlar həmən o adı çəkilən ki, hansı ki, qəsəbəyə qaz çəkilib, o qəsəbənin sakinləridir, qaz istəyirlər. Yəni ki, burada qazda çəkilməyib, yalandan cəmaat alladırlar, bir iki yerdən qeyb çəkiliş eləyirlər, danışdıqlar da icra nümayəndəsi ilə bələdiyyə sədridir Ləhki kəndi. Yəni onlar yalandan sakin yazırlar orada. Allah'ım, ben de görmez.